Hər kəsə salam, bu videomuzda sizlərə hər zaman olduğu kimi telefonla pul qazana biləcəyiniz yeni bir tətbiq göstərəcəm. Biz burada Litecoin qazanaraq birbaşa FastPay hesabımıza ödəniş ala bilərik. Elə videomuz ərzində də bu tətbiqdən pul qazanmağı, pul çıxartmağı və bütün detallı məlumatları vermiş olacağım. Siz də videonun sonuna qədər izləyərək gəlib buradan pul qazanmağa başlaya bilərsiniz. Elə isə mən tətbiqə keçid eləyim. Tətbiqin linkini videonun altında yerləşdirəcəm, siz o linkdən rahatlıqla telefonunuza yükləyə bilərsiniz. Baxın, biz burada müxtəlif üsullar ilə Litecoin qazana bilərik. Amma əvvəlcə burada bir hədiyyə işarəsi var. Buna gəlin baxaq. Hədiyyə işarəsinə mən klik edirəm. Daha sonra bizi bir reklama yönləndirir. Yəni bu reklamdan sonra mənə təxminən 100-200 coin vermiş olur. Daha sonra mən bu coinləri çevirirəm Litecoinə. Yəni pul kimi buradan çıxarda bilirəm. Video ərzində buradan pul çıxarmağı göstərəcəm sizə. Ondan narahat olmayın. Və baxın, mənə 5000 coin vermiş oldu. Artıq burada 22000 coinim var. Və digər bölmələrdən də müxtəlif coinlər qazanaraq burada pulumu çoxalda bilərəm. Gəlin birinizdən başlayaq. Baxın, burada silver var. Buna mən keçid edeyim. Burada sadəcə biz bunları pozaraq coinlər qazana bilərik. Baxın, 24 coin verdi. Daha sonra bir də pozuram. Yəni burada gün ərzində bizə və yaxud həftəlik müxtəlif şanslar verir. Baxın, burada deyir ki, bizim deyəsən limitimiz doldu. Yox, limitimiz var hələ. Sadəcə deyir ki, müəyyən reklamlar izləyərək bunu çoxalda bilərsən. Mən bunu istəmirəm, cancel deyirəm. Baxın, burada ekranda görünür yoxsa yox bilmirəm. 16 limitim var. Yəni hələ 16 dəfə bunu silərək Litecoin qazana bilərəm. Yenidən silirəm, 29 verdi. Gəlin bir daha silək. Bu dəfə 0 verdi. Yəni şanssız olduğumuza görə coin vermədi bizə. Digər bölmələrdən də müxtəlif coinlər qazana bilərik. Bu reklam bitsin, digərlərini göstərim. Bizi bu cür reklamlara yönləndirə bilər. Buna çox da fikir verməyin. Çünki tətbiq bizə ödədiyi pulları bu reklamlardan qazanır. Ona görə bunlara çox da fikir verməyin. Gəlin bir daha silək. 18 coin verdi. İndi isə mən çıxıram. Baxın, burada platinyum və gold var. Təbii ki, golddan daha çox verir. Platinyumu göstərim. Baxaq görək, platinyumdan təxminən 70-80 verər yoxsa yox. 37 verdi. Bir də silək. Hərəsini 3 dəfə silim göstərim. Daha sonra özünüz bunu istifadə edən zaman, yəni nə qədər istəsəz qazanarsınız. Yenidən silək. Baxaq görək, nə qədər verir. 55 verdi. Məncə yaxşıdır. Yəni bunu belə qazanmaq olur. İndi isə goldu göstərim. Yəni golddan da müəyyən coinlər toplayaq. Daha sonra buradan pulumuzu çıxararıq. Baxın, 49 verdi. Yenidən silirəm. 84 verdi və bir daha silək. Bir daha silənir isə verər. 132 verdi. Aha. Bu məncə yaxşıdır. Yəni burada gündəlik bizə limitlər verir. Baxın, burada mənim 3 dəfə şansım qalıbdır. Yəni goldu sildikdən sonra, yəni bir daha silim, 2 şansım qaldı. Onlar bitəndən sonra reklamlar izləyərək burada özüm üçün belə deyək, çevirmə haqqları qazana bilərəm. Yəni biz oyuna başlayan zaman hər çevirmə üçün 50 şans verir deyəsən. Xatırlayırsan, mən bu tətbiqi daha öncə tanıtmışdım. Ancaq bunu yenidən tanıdıram, çünki ola bilər ki, siz həmin videomuzu izləməmisiniz. Ona görə izləməyənlər varsa yenidən bunu görüb gəlib buradan pul qazanmağa başlaya bilərlər. Ona görə əvvəlki videomuzda bütün şansları istifadə eləmişdim mən. Deyəsən, burada artıq şansımız bitdi. Və baxın, mənə deyir ki, sənin burada çevirmə haqqın yoxdur. Video izləyərək, yəni burada çevirmələrini çoxalda bilərsən. Yəni bundan narahat olmayın. Video izləyirsiniz və burada yenidən gəlib çevirərək pul qazana bilərsiniz. Və burada baxın, ekranın aşağısında Earn More deyə bir bölmə var. Biz buradakı bölmələrlə daha çox coinlər qazana bilərik. Yəni burada müxtəlif tapşırıqlar yerinə yetirərək və yaxud müxtəlif linklərə klik edərək təxminən 500-600 coinə qədər qazana bilərik. Hətta bəzən bu daha çox olur. Yəni bunları göstərəcəm sizə video ərzində. Amma ondan əvvəl buradan pul çıxarmağı göstərəm. Çünki pul çıxarmaqla bağlı önəmli bir şey var, onu deməliyəm sizə. Baxın, ekranın sol üst tərəfində bir bölmə var, yəni menyu var. Menyuya mən klik edirəm və burada My Wallet deyə bir bölmə var. Yəni siz də Withdraw yaza bilər, Cash Out yaza bilər və yaxud My Wallet yaza bilər. Buna klik edin və burada bizə deyir ki, pullarını FastPay-ə çıxarda bilərsən və FastPay-ə Litecoin kimi ödənilir pulların. Ancaq bizə bir şey lazımdır. FastPay-də e-mail ID-mizi bura yazaraq pullarımızı çıxarda bilərik. Yəni e-mail ID-nizi bura yazmalısınız. Mən e-mail ID-mi tapa bilmədim, ona görə buradan pul çıxarda bilmirəm hal-hazırda. Yəni yoxlaya bilmirəm ödəniş eləyir yoxsa yox. Amma ödəniş sübutları var, yəni özüm ödəniş almasam belə internetdə müxtəlif ödəmə sübutları var. Əgər siz e-mail ID-nizi bilirsinizsə, real bölməsinə yazın. Buradan pulları göndərim sizin hesabınıza. Yəni baxaq görək ödəniş eləyir yoxsa yox. Yəni bunu da sizə görə eləyirəm ki, düşünməyin ki, tətbiq yalandır, ödəniş eləmir. Mən e-mail ID-mi tapa bilmədim. Əgər siz öz e-mail ID-nizi bilirsinizsə FastPay-də olan, rəy bölməsinə yazın, hər hansısa birinizin hesabına göndərək təxminən 0.0002 Litecoin göndərə bilərəm. Yəni bu da 10-15 sent pul eləyir. Bəlkə də daha çox hələ. Göndərim, yəni yoxla görək ödəniş eləyir yoxsa yox. Əgər göndərsə daha yaxşı, həm də sizə bir xeyrim olmuş olar. Yəni buradan pul çıxarmaq üçün lazım olan bölmə budur. Daha sonra belə deyim, buradan pul çıxarmaq üçün digər bölmələrə baxaq. Yəni məncə pul çıxarmağı hər birimiz başa düşdük. İndi burada daha çox coin qazanaraq daha çox pul qazanmağı göstərim.
Buradaki silmeyi bildik. Yani bunları böyle silerek coin'ler kazanırıq. Bunlar onunla asandır. Gəlin daha da silək. Yəni coin'ler çox olanda özümün də xoşuma gəlir. Burada baxın, müxtəlif tapşırıqlar var. Yəni örüm orada. Elə birincini göstərim. Faucet list var. Faucet listə mən klik etdim. Və mənə deyir ki, Google üzərində bunu aç. Google'a baxaq görək bizə nə deyir. Free Litecoin Store'a bizi yönləndirdi. Yəni buradakı təxminən belə deyək. Linklərə keçdirilərək, oyunları yükləyərək və yaxud bizə deyə bilər ki, hər hansısa bir sayta keç, bura qeydiyyat ol və yaxud burada özünə bir hesab aç, sənə məsələn 5000 coin verim. Yəni bu bölmə o cürdür. Baxın, bizi yönləndirdi öz, belə deyək, öz tətbiqin store'una və burada bizə deyir ki, məsələn, göstərim sizə. Bu saytları keçdirilə və yaxud bu oyunları yüklə, yəni bunlardan istifadə edərək müxtəlif coinləri qazana bilərsiniz. Mən bunları yükləməyim, yəni videonun vaxtını çox almayayım, digərlərini göstərim sizə. Baxın, burada tapşırıqlar var. Bunlara baxaq bərabər. Baxaq görək bunların arasında anket və yaxud hər hansısa bir reklam linki varmı? Yəni qısa olanları göstərə bilərəm. Baxın, burada müxtəlif tapşırıqlar da var. Elə birinciyə keçsəz, bundan təxminən 10000 satoshi qazana bilərsiniz. Yəni bunlarda nə deyir? Gəlin sizə onları göstərim. Elə birinciyə baxaq sizinlə bərabər. Yəni tətbiq bizə pul qazanmağa olduqca köməkli eləyir. Baxın, burada deyir ki, bu tətbiqi yüklə telefonuna. Daha sonra 5 ulduz al və yəni 5 ulduzla bunu dəyərləndir. Play Market-də 5 ulduz ver bu tətbiqə. Daha sonra buza deyir ki, yəni baxın, buranı oxuyun. Daha sonra bunu tamamlayandan sonra 10000 coin qazana bilərsiniz. Yəni burdakıları qeydiyyatdan keçirsiniz, bunları tamamlayırsınız. Yəni məncə burdakı düzdür. Bunlar silərək məsələn 50, 60, 100 coin qazanırsınız, düzdür. Amma birbaşa bunları yerinə gətirərək, məsələn tapşırıqları, linkləri yerinə gətirərək birbaşa 10000, 20000 coinləri qazana bilərsiniz. Yəni məncə onları yerinə yetirsəz gün ərzində burada 30-40000 coin qazanmaq olar. Bu da təxminən belə deyim sizə 60-70 sent pul eləyir, bizim pulla 1 manatdan çoxdur. Və daha sonra burada airdrop var. Yəni bu airdropda bildiyimiz kimi hər saytda var. Məsələn, Telegramda da var, Chrome'da da var. Elə gəlin Telegramda göstərim sizə. Baxın, buradakı qrupdan da pul qazana bilərik. Yəni bunların müəyyən Telegram botu var. Bunlardan biz pul qazana bilərik. Yəni buradakı bölmələrdən hər birindən pul qazana bilərik. Müxtəlif dərəcədə pullar qazanırıq və hər gün bonusunuzu almağı unutmayın. Baxın, burada mənə deyir ki, artıq bu gün bonusunu almısan və sabah gələrək yenidən bonus ala bilərsən. Yəni mən hər gün bonusumu alaraq coinlərimin sayını çoxaldıram. Reklam bitsin, daha sonra pul qazanmaq üçün digər bölməni göstərim sizə. Yəni o da olduqca sadədir. Baxın, burada dostlarımızı dəvət edərək müxtəlif coinlər qazana bilərik. Elə mən buradakı videodan əvvəl təxminən burada 17-18000 coinim var idi. Onları referanslardan qazanmışdım. Baxın, burada referanslar var. Dostlarımızın işarəsi var burada. Və burada deyir ki, bu linkini göndərsən dostuna, məsələn, linkini kopyalayırsan, göndərsən dostuna, dostun bura qeydiyyat olan zaman sənin hesabınla qeydiyyat olur. Yəni sənin verdiyin referans kodu ilə bura qeydiyyat olur və sənə 1000-2000 coin verir. Hətta burada 1000-2000 yox, belə deyim sizə, təxminən 50000-ə qədər verə bilər. Yəni 1000 coin ilə 50000 coin arası sizə bir bonus verir. Yəni 10 dənə dostunuza göndərsəz təxminən burada 100000-ə qədər toplaya bilərsiniz. Əgər hər birindən təxminən 10000, 11000 versə. Yəni tətbiq olduqca sadədir. Baxın, görünüşü belə, yəni sadədir. Hər bir şeyi belə deyək, bizə yəni kömək olur ki, rahatlıqla buradan pul qazanaq. Məncə hər kəs istifadə edib rahatlıqla buradan pul qazana bilər. Yəni buradakı cüzdan işarəsindən də gəlib pullarınızı çıxarda bilərsiniz. Dediyim kimi FastPay-də e-mail adresinizi bilirsinizsə, yəni e-mail ID-nizi bilirsinizsə, rəy bölməsində yazın. Aranızdan birini seçək və birinizin hesabına ödəniş eləyək. Baxaq görək ödəniş edir yoxsa yox. Yəni əgər ödəniş etməsə hər kəsə bildirəyik, məlumatı olar. Sadəcə mən ödəniş alan insanları görmüşəm burdan. Yəni xarici və yaxud elə Azərbaycanlı özü. Yəni burdan ödəmə alan insanlar var. Birinizin də hesabına ödəniş edib bunu yoxlaya bilərik. Məncə çox da deyəcək bir şey qalmadı. Əgər nəsə bir sualınız yaranarsa, videonun rəy bölməsində yazın və yaxud bizim Telegram qrupumuza qatılın. Orada da verə bilərsiniz suallarınızı. Hər birinizə məmnuniyyətlə kömək olmağa çalışaram.